Salam dəyərli izləyicilər, sizlərə çox təcili, padmayak qiymətinə kupçalı geniş bir mənzil təqdim edirəm. Mənzilimizin video təqdimatına qonaq otağından başladıq. Gördüyünüz kimi təmiri və şəraiti əladır. Padmayak qiymətinə düşür, yenə qeyd edirəm. Kupçası əlindədir. Mənzilin ümumi sahəsi 135 kvadrat metr təşkil edir, qiyməti isə 136 min manatdır. Bugünkü gündə bazarda bu kvadratda bu qiymətə belə bir mənzil yoxdur. Gördüyünüz kimi bu otağın eyvana iki yerdən giriş-çıxışı mövcuddur. Geniş bir mənzildir. İndi keçirəm eyvana. Mənzilimiz yerləşir Xırdalan şəhəri. Heydər Əliyev prospektinin üzərində Abşeron rayon polis idarəsinin tam yaxınlığında yeni tikili binanın 6-cı mərtəbəsində yerləşir. Eyvanımız gördüyünüz kimi çox genişdir və qarşısı da açıqlıqdır. Qarşısını heç bir maneə kəsmir. Ümumi sahə yenə qeyd edirəm 135 kvadrat metr təşkil edir. Bugünkü gündə mənzil padmayak qiymətinə satılır. Çox təcili satışdır, şəxsi səbəblərdən dolayı satılır. Kupçası əlindədir. İndi gəlin keçək mənzilimizin digər sahələrini sizlərə təqdim edim. Əziz dostlar, mənzilimizin video təqdimatına dəhliz hissədən davam edirik. Seyf qapı girəcəyi buradadır. Qapıdan içəri daxil olarkən bizi geniş bir dəhliz qarşılayır. Gördüyünüz kimi otaq qapıları hamısı təmiz ağac materialından yığılıb, keyfiyyətli iş görülüb mənzildə. Qeyd edim ki, dəhlizin bu hissəsində qardırob şkafı da yarada bilərsiniz. Belə bir boşluq, məsafə var. İndi gəlin keçək sırayla otaqlarla sizi tanış edim. Bir yataq otağımız buradadır. Binanın hər bir şəraiti mövcuddur. Kommunallar fasiləsiz olaraq verilir. Bu otaqdan da eyvana giriş-çıxış mövcuddur. Həqiqətən mənzil çox genişdir. Geniş bir ailənin yaşaması üçün hər bir şərait mövcuddur. Sənədləri qaydasında da istənilən asan xidmət mərkəzlərində və yaxud notarius orqanlarında alqı-satqı edə bilərik. Böyük yataq otağı da buradadır, gördüyünüz kimi. Sanitar qovşaqla hamam otağımız ayrı-ayrıdır. Sanitar qovşağımız yerləşir burada. Mənzilimizin hamam otağı isə gördüyünüz kimi geniş və dərindir. Aksesuarlar qoyulub. Mənzilimizin mətbəxi də buradadır. Qiyməti sizə qeyd etdim. 136 min manat padmayak qiyməti. Xırdalanda yoxdur belə bir təklif. Mətbəximiz də genişdir gördüyünüz kimi. Mənzillə bağlı hər hansı sualınız olarsa qeyd edilən nömrə ilə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkür edirəm.